Salam, hər vaxtınız xeyr. Gözəl Pasteur izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisin qarşınızdayam. Hər gözəl izləyicilər. Mən bu günləri çox maraqlı bir məlama toxunmaq istəyirəm. Bəlkə də çoxlarınız mənə razı olacaqsınız, çoxlarınız razı olmayacaqsınız. Atalarda belə bir misal var. Oğul odur, öz hesabına kişi olsun. Qadın hesabında kişi olanlar, nə bilim, deyəcək ki, hənanın yeridir. Yox, əzləyəcək, mənim bugünkü danışığım əsr ilə hənanın yeridir. Bugünkü gün bizim hakimiyyətin məmurlarının, deyərdim ki, bir 60% arvad hesabına gəlib orada oturanlardır. Deyəcək ki, ay Maksud Mahmudov, faqla danış. Elə belə danışma. Gözəl, mən bu günləri cəmi 2 keçmiş nazir, vergi naziri Fazil Məmmədov və bugünkü gün hal-hazırda işləyən Dəmir Yolları Səhmdar Cəmiyyətinin bossu, xazeyni, kralı Cavid Qurbanov haqqında danışacağım. Mən həmişə bildiyim, gördüyüm haqda danışmışam. Bilmədiyim şeylər haqqında heç vaxt danışmamışam. Ən qorxduğum şey olur. Özüm də xoşlayıram faktla, sübutla danışmağa. İlk öncə mən Cavid Qurbanov. Əslən Kəlbəcərdən. Bəlkə bəzər deyər ki, indi adını eşitmisən deyirsən də. Qətiyyən xeyr əzləyəcəl. Şəxsən Cavid Qurbanovu mən və o məni. Bir-birimizi gözəl tanıyırıq. Mən yaxın keçmişə qayılmaq istəyirəm. Hamı, bəlkə bu 50 yaş, mənim pakanenim, mənim yaş həddimdə olanlar bilir ki, keçmiş baş prokuror Eldar Həsənov, üzrəm, o da Kəlbəcərdən idi. Heydər Əliyevin vaxtında Azərbaycan Respublikasının baş prokuroru. Cavid Qurbanovun pişiyini ağza dırmaşdırmışdı. Bunlar bir-birindən elə zəhlələr gedirdi ki, deyərdim ki, ilan yarpız məsələsi. Eldar Həsənovun qardaşı Şahin Həsənov Qagarin Mostunun yanında qabaqlar bəlkə bilərsiniz, indi də olmalıdır. Qabaqlar yol tikinti idarəsi nəsə oradaydı və Şahin Həsənov Azər tikintinin, yol tikintinin mavinir ya böyüydü. Və o yeri Cavid Həsənovun əlindən almışdı. Və o vaxtdan bu günə kimi mən deyərdim ki, Qurbanovlarla Həsənovların arasında soyuq müharibə gedir. Günlərin bir günü Eldar Həsənov, mən deyərdim ki, Eldar Həsənov indi türmədədir, Cürbəxanda, köhnə səfir. Deyərdim ki, onu kimi vahiməli və onu kimi qorxulu prokuror olmayıb. Hətta bir ara deyirdilər ki, Eldar Həsənov istəyir prezident olsun deyə, onu zalaşdırdılar səfir. Mən deyərdim ki, onu kimi Şinivdən prokuror olmayıb. O, Uçaskovilikdən, Gəncədən Uçaskovilikdən, Interpolun rəisi, Cinayət Axtarışın rəisi, Zam Prokuror Respublika və Prokuror Respublika. Günlərin bir günü bunun pristup tutur. Mən faktlarla danışıram. Eldar Həsənovun. Bəzən də izləyicilər deyəcək ki, Maksud Mahmudov, sən bunları haradan bilirsən? Heç vaxt mən o sualı verməyin. Mən çünki demişəm ki, mən komersant yox, mən alverçi olmuşam. Və hamı bilib ki, mən qaşdaş alveri, antikar alveri eləmişəm. Və bütün məmurlar, nazirlər mənlə işlər görüblər. Hamını da gözəl tanıyıram. O vaxtları Eldar Həsənovun həyat yoldaşı, səhv eləmirəmsə, həyat rejisindən üzv böyük məhlədə birinci mətbəx oldu. Ləzgi qızı idi. Hətta onu da deyə bilərəm ki, kürəkəninin, qızının toyunda Şamil Qurbanov var idi. Köhnə Abaxeys idi, nə idi MBD-də.
onun kızının toyuna samolotla troika BMW'ni Almanya'dan yarın içinde ben getirdim. Düzü pulunu verip. Adam üstüne Allah var. Neyde olmasa Eldar Həsənov şedir olub. Pulunu verip toy günü çatdırmışam hediye. O vaxt Şamin Qurbanov var idi. Ağdamlı idi səfil əmrəmsə. Bax onun oğluna, onun oğlu Eldar Həsənovun kızını almışdı. Toy günü getirip onu hediye eləmişam. Birini koyup birine keçmeyeyim. Eldar Həsənovun böyrəyindən pristop tutur. Gəlir Heydər Əliyevin yanına ki, mənə icazə ver, gedim İsrailə də, vəziyyətim yaxşıdır. Gedməliyəm İsrailə, böyrəyim İsrailə, böyrəyimdə daş var. O, ora gedən günü, Cavid Qurbanov neynir, neynəmir, Heydər Əliyevə hardansa çatdırır ki, Şahin Həsənov dağıdıb da yol nazirliyini. Həmin günü, bəlkə mən yalan deyirəmsə, köhnə hüquq mühafizə orqanları bunu bilərlər. Həmin günü Şahin Həsənov və Eldar Həsənov İsrailə gedən günü həbs edirlər. 24 saatdan sonra Eldar Həsənov dala qayıdır. Və dala qayıdandan sonra Şahini buraxırlar və o gündən ilimini mitir Cavid Qurbanov. Yalan deyirəmsə, çıxırsın ki, Maksud Mahmudov yalan deyirsən, mən təksib verməyə hazıram. Necə olursa, mən ona görə gəlirəm. Kişi öz hesabına kişi olar. Gələr ailə ilə qohum olar. Bunu hamı bilir, mənim dayı deməyim yersizdir. Ailə ilə, bir qızı ilə qohum olar və minər ağatın belinə. Ağatın belinə yavaş-yavaş gəldi ziyanın yanına, Cəmə Mədun ziyanın başını yedi. Yavaş-yavaş oldu. Dəmir yolu səhimdar cəmiyyətin kralı xazeyni. Mən deyərdim ki, deputat idi. Bütün şeydir idi, əl tutandı, pul verəndi. Amma ilk öncə özünü fikirləşir, ilk öncə bəlkə də Cavid Qurbanovun sərvəti istəyir indi və istəyir çıxan nazirlərdən çoxdur. Cavid Qurbanov mən hardan tanıyıram? Eldar Həsənov onun pişiyini ağaca dırmaşdıran vaxtları mənim o həmişə deyirəm Atbaş İlqar Yevlaxlı rəhmətdi, Allah rəhmət eləsin. Onun yanına Xəzərə gedib gələrdi və 2-3 kərə mənim 5 mərtəbədəki ofisimdə gəlib oturub şəxsən Cavid Qurbanov. Bir sinir rəngində, göy rəngində, tüy gödədə kaşmir paltosu var idi. Gəlib orada oturardı, dərtləşərdi, eləyərdi. Ağatın belinə minəndən sonra Cavid Qurbanov heç kəsi tanımadı. Mənim başıma bu işlər gələn dövr, mən Cavid Qurbanovun yanına gəldim 3 dəfə, məni qəbul eləmədi. Dedim, gözəl, hətta qayıtdım ki, Cavid Qurbanova çatdırın. Mənim kabinetimdə oturub armudu istəkana çay içdiyi günləri unutmasın. Nə olar indi bir qızı ilə qohum oldu, ağatın belinə mindi. Mən ona nə deyirəm ki? Bax, ona görə mən deyirəm, kişi odur, öz hesabına kişi olsun. Allah onun birinci həyat yoldaşına qəni-qəni rəhmət eləsin. Xırdalan qəbir sandığı da Kəlbəcərlərin qəbir sandığını dəfn eləyib və qəbir sandığının yanında qəşəng bir villa tikib. Evlənməmişdən qabaq tez-tez gedərdi ora, həftədə bir dəfə, iki dəfə. İkinci aylı qurandan sonra o villanın için toz basırdı. Mən deyərdim, onu bir qasqınaza da bağışlasın, həftədə bir dəfə gedir. Keçək, indi, həftədə yox, heç ayda bir kərəm, ildə bir kərəm gedir, yüz istəyirəm. Keçək, indi, Fazil Məmmədov. Fazil Məmmədov, Allah Kəmaləddin Heydərovun canını sağ eləsin. Mən nə demək istədiyimi başa düşdünüz. Sizi hardan tanıyıram? Mənim dostum İntiqam Göranboylu, tələbə yoldaş olmuşsunuz xalq təsərrüfatında. Köhnə bir şalvarda geyib gəlirdin. Şahlıq quşu başva Kəmaləddin mindirdi. Adi bir oğlan idin, adi bir oğlan xalq təsərrüfatında. O qədər narxozdan üç böyüz padvalda çayçısı oturub çay içmişik sizlərin. Neyini? Vəzifə ilə şeydir ki, heç kəsi tanımadınız, heç kimi. Yenə deyirəm, Allah Kəmaləddin Heydarovun canını sağ eləsin. Nə demək istədiyimi siz gözəl başa düşdünüz.
Günlerin bir günü, ben söhbet edelim 2014. yıl. 14, belki 14-15. yıl. Dedim, Tbilisi Prospekt'ten İngilab'a dönen yol. Tbilisi'den gelen de, Hayat Rejisi'den gelen, Avrupa Oteli'nden gelen de, İngilab'a dönen de, Akkaşay bina var. Paşaev binası. Hamdi çok Paşaev dikip. Ha Fazil Mamedov. Ana ve bala. Üçüncü blok, dördüncü mertebe. Advokat. Mamaşanın 44 yaşı. Balanın 24 yaşı. Hele sen bir cilt bağışlamsan. Değil mi yalan deyir ama. Yadva salasam. Akşam saat 9 olarak yanmıştım orada, bir dostum olur. Gelip gelirdim onun yanına. City Market'in üstü. Bir de gördüm 3 tane hesabelerinle maşın geldi. Birinci maşında bu mehmankin olsun da plov taşıydılar. O kazanlarla səbətlər, yeşiklə içkilər zatlar. Dedim kimdi toy zatdı? Dostum qatdı, yox. Fazil Məmmədovdur. Burada bir tane adam uşkası olur. Həftədə bir dəfə anabala yağına gəlir. Maşınları göstərdi. Grand Cherokee idi, bir ağ rəngində idi. Ya 0-34 idi, ya 0-44 idi. Dedi bunu qızına alıb, o biri Grand Cherokee ilə mamasına. Dedim əzəb, evə gəlir mama ilə balağın yağına. Xalqın pulu da, Fazil Məmmədov. Başladım vurmağa. Vurmağın səbəbi bilirsən nədir? Yenə deyirəm, Allah Kemaləddin Heydarovun canını sağ eləsin. Vurmağın səbəbi ondandır. Deməli, gəldin, ayıq başına düşdün, bütün axranalar yolu bağladı, qoymadılar. Mən də maşınımla yanmışdım qırağda. 2 saat keçmədi, 2 saat, 2 saat yarım. Mən dostum gildəydim. Elə moment alındı ki, biz, mən düşdüm maşına xodlayanda, axranlar gəldi, tək çəkil, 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 itər edirəm, ama bir də gidiyor, nə çəkilər, çəkilmirəm. Bu vaxt Fazili, bu alkaşı iki nəfər qoluna girib sürüyürlər, ha. Elə gətirib maşına mindirdilər. Dedim, bu nədir belə dostuma? Dedi, əşi gəlir Qulənkaya, Bazdıqazada, ayıq gelir, çıxanda necə çıxır Allah bilir, sürüyə-sürüyə aparırlar. Axranada hətta bir qışqırdı ki, bir adam görməsin bunu, qoymayın, görməsin bunu. Sizlər bunlar olmuşsunuz da, biriniz Bibi qızı hesabına, biriniz də Kemaləddin hesabına. Nəyə görə tesis Kemaləddin deyirəm? Burada nə var ki? Mən də katibə mələ verərdim də. Bax, əzləyicilər, bizim bir çox məmurlar, bir çox deputatlar mı deyim, arvad hesabına kişi olanlardır. Arvad hesabına kişi olan xalqı nə fikirləşər? Arvad hesabına kişi olan uşaq pulunu nə fikirləşər? Arvad hesabına kişi olan siz izləyiciləri və bizləri nə fikirləşər? Onların ağlında, onların beynində valla əgər qohum olduğu qızın dədəsindən bir pillə yuxarıda olsa bunu boşayıb onu alırlar. Bax, bunlar vəzifəyə görə hər şeylərini qurban verən adamlardırlar. Bunlar üçün müqəddəs puldan başqa heç nə yoxdur. Biri hakimiyyətdə ən böyük, bu belə qarşıda, beşliklərdən birinin qızı mı deyim, gəlini mi deyim, boşananda bəlkə bugünkü gün növbə var ki, onu alaqlar. Bax, əzləyəsə, mən ona görə deyirdim, kişi odur, öz hesabına kişi olur. Arvad hesabına nə var ya kişi olmaq? Sağ olun, əzləyəsə.